Nazirlər Kabineti yanında operativ qərargahın ölkə ərazisində xüsusi karantin rejimi ilə bağlı müvafiq qərarında etdiyi dəyişikliyə əsasən martın 20-si gecə saat 00:00-dan ayın 29-u səhər saat 06:00-dək ictimai nəqliyyatın fəaliyyətinin dayandırılması ilə bağlı fürsətdən istifadə edib daşıyıcıların texniki sazlığının yoxlanılması ilə bağlı zəruri tədbirlər görüləcək. Bunu Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev deyib. Bu dəyişikliklə bağlı artıq bütün daşıyıcılar, hansı ki Bakı şəhərində müntəzəm sənəd daşıma fəaliyyətlə məşğul olar, tam məlumatlandırılıb. Eyni zamanda qeyd etmək istərdik ki, həm də daşıyıcılara tövsiyə olunub ki, verilmiş bu fasilədən bir fürsət kimi istifadə edib, istehsalat bazalarında avtobusların texniki sazlığını daha dərindən yoxlamaq, eyni zamanda hər hansı bir nasazlıq varsa, onları aradan qaldırması ilə bağlı zəruri tədbirlər görsünlər. Çünki bilirsiniz ki, hazırda metro ilə sənəşin daşıma fəaliyyəti icra olunmadığından əsas yük məhz avtobusların üzərinə düşüb. Bu da həmçinin gün ərzində ən maksimal sayda avtobuslar xəttə çıxır və avtobusların texniki təmir məsələləri bir qədər belə deyək də yubanma ilə həyata keçirilirdi. Amma indi bu 9 günlük fasilədən düşünürəm ki, daha səmərəli istifadə edib zəruri texniki tədbirlər icra olunacaqdır.